Soy Production'ın təqdimatında. Monika. Sen niye lütlanıp oturmuşsan ha burada? Xəstəyəm də, Arzu. Xəstə olmasam tibb məntəqəsində niyə maykını oturum? Başa düşdüm ya, xəstəsən əynivə paltar giy də. Lütni oturmuşsan ki. Cigərlərim ağrıyır. Nəyin ağrıyır? Cigərim ağrıyır. Ciyəri ağrıyan adam əynə qalın paltar giyinir. Lütlanıp oturmuşsan ha, bura məntəqə deyilsənsin ha, başqa yerdə öl, başa düşdün? Həkim çıxdı çölə, gəlir indi. Ha, gəlsin də əynivi giyin. Gələr paltarın üstündən qara ciyərbi yoxlayar, ağ ciyərbi yoxlayar. Başa düşmədim. Nə düşmüsən xəstənin üstünə? Bunu otursun görmürsən. Çıx bayara, xəstəyə qulaq asacağam. Rast da, biz tək danışa bilərik Monika. Deyirəm ki, xəstə var. Ciyərlərinə qulaq asmalıyam. Xəstədir bu cüyə. Ha, xəstə zatda ölü bu. Ha, bura bax, şeyin əlini çıx sölə. Arzu nədir? Ha, çıx sölə deyirəm ha. Lütlanıb oturub məntəqədə. Başa düşmədim. Başımı xarab edirəm ha. Neyinirsən, sən xəstəsən? Bilmirdin. Mən də sənin xəstənəm də. Onlar təpətə danışa. Sənə sözüm var. Nə sözün var mənə? Bacılarla danışmışam, həll eləmişəm. Dur, gedə evlənək. Getmək istəmirəm də, sənə deyirəm ki, saxla. Getmək istəmirəm, saxla da. Ay ömrüm, ay. Başına dönüm, belə pis çıxmasın. Ay ömrüm, başına dönüm, belə pis çıxmasın. Nə oldu, neynədim, nə vardım ki? Qayıtmaq istəmirəm də sizə. Ma baxayım, gəl belə pis çıxmasın, gedək müvəqqəti yaşayaq bir yerdə, bizlə qalaq. Sonra bir şey fikirləşəcəyik ha. Mən tapmışam, sən narahat olma. Nə tapmışsan az? Bakıdan ev tapmışam. Bakıdan? Ma baxayım, belə pis çıxmasın, yaxşı. Tutaq sən getdin, Bakıda qaldın. Bəs bu tibb məntəqəsinə gəlib getmək sana çətin olmayacaq? Mən Bakıda qalıramsa tibb məntəqəsinə niyə gedib gəlirəm ki? Olsa Monika kimi də gedəcək məndən. Elə bir yerdə onunla işləyərik. Belə ki, sən gəlmə də qal, maşını satıb sonra gələrsən. Elə ora gedirəmsə, maşın yeyib orada sataram da. Nə da burada, niyə satıram ki? Sən canım, bu maşını orada kim alar? Az, can, bəyəmirsən az bunu? Bura deyirsən, az bu ceyrandır. Minib burada oturmuşsan, ayağa qoymuşsan, ayağınızda şellər, onda belə demirsən az. Mənim maşımı bəyənmir. Nəysə, mən fikrimi dedim. Belə ki, sən qal, atavın yanında, ona quymaq fikirərsən. Yox, Mən o evə qaydası deyiləm, yəni. Belə bir arvad mənə düşü bu deyil. Ne olardı ki, bir dene diyerdin ki hamileyim de dilin kuruyardı. Ay can benim güzel hayat yoldaşım. Eşdirəm. Hardasan Ayşen? Ay ürəyim, harda olasam ben? Dükkandayım da ben ömrümün yarısını onsuz evde keçirmişəm, ömrümün yarısını da dükkanda. Neyse özümü yaxşısı eləmirəm. Gəl məni götür apar. Ha, onda qulaq asında neyinim ki, aparım sən şəhərə? Şəhərə kimdir buradan basa-basa gedən? Gəl elə burada rayon mərkəzinin qabağındakı aptekdən hamiləlik testi alaq, yoxlayaq. Vah, boynuma alırsan ki, hamiləsən. Az danış Ayşen. Tez ol gəl, gözləyirəm. Yaxşı, yaxşı, sən narahat olma, 30'a qədər say gəlirəm, 30'a qədər. Gedim görüm, uşağımız direktor olacaq, yoxsa qəssab. Çıx bayara deyirəm sənə. Ha, bildim daha iyi Monika, başa düşdüğümdən çıxıram. Ha, niye yok da, niye yok? Niye biz xoşbəxt olmayaq? Mən demirəm ki, xoşbəxt olmayaq. Biz çox xoşbəxt olaq. Amma ayrı-ayrılıqda xoşbəxt olaq. Çünki biz bir yerdə xoşbəxt ola bilməyəcəyik. Mən bilirəm də sən arzuya görə deyirsən. Mən o məsələni həll... Ha, çıx sölə də, nə var girmirsən, hə? Görsən söhbət edirəm də burada. Elə danışsan, elə bir sizə gəlmişəm, tibb məntəqəsinə gəlmişəm. Gəldin, gördün ki, içəridə xəstə var, adam var. Növbəvi gözlə də. Elə bir sən mənim növbəmi kimsən axı, yox? Ha, oldu, keçdi də, mən keçmişəm içəri. Çıx sölə, çıx sölə. Yaxşı. Ha, çıx sölə deyirəm, ha, yaxşıya bax, mən minnət eləməyinə baxayım bunu. Arzu, Aycan. sən nə istəyirsən mənim xəstələrimdən? Gələni gedəni acılayırsan. Niyə imkan vermirsən mən burada öz işimlə məşğul olum? Yaxşı Monika, yaxşı. Qulaq as, eşidirsən məni. Gəl belə bir şərt kəsək. Bax, mən gedirəm arzu məsələsini həll eləyirəm. Evlənirsən mənlə. Necə həll eləyəcəksən o məsələni? Orası mənə bırax. Sən get məsələni həll elə, biz sonra danışarıq. Ha, yaxşı, həll eləyərəm. Eyb yoxdur, ya.
Mən Monika ilə evlənmək istəyirəm. Bax, elə birinci dəfə də eşidirik. Həmişə eşitmişik də bu söz. Ay, yox, bacı, indi ciddidir məsələ. Bir dənə Arzu ilə danışmaq qalıb. Bilmirəm, nətər eləyim. Deyirəm, bəlkə baldızınla danışasan. Ne oldu? Yox. Bəyəm mən onun əlindən qaçıb bura gəlməmişəmmi? Mən danışanmaram. Mən nətər gedim deyim ki, mənim qardaşım Monika ilə evlənmək istəyir. Sən Allah məni bu söhbətdən uzaq elə. Yaxşı. Ayfət, bəlkə sən deyəsən. Yox, mən də qorxuram. O belə sakitdir, elə bil pişikdir, amma əsəbləşəndə şirə dönür. Boy, sən qorxursan. Orada qorxmalı nə var? Bəs yaxşı kimdisin? Baxmada halallıq almaq lazımdır da. O özün get halallıq aldığına qorxursan. Nədən qorxuram az? Qorxub eləmirəm. Yaxşı, geyib özüm deyərəm. Problem yox. Mətiş, sən şad xəbərin nə idi? Elşənlə aptekə getmişdik. Sən xala olasın Arzuda dayı. Nə yaxşı. Xala olaram. Monika geldi kendi çanta dolu dermanla. Kent cemaati bakır ona tecrüble heyecanla. Kişiler kaçır ona benim de ağrım var deyir. Kadınlar pıçıldayır bu doktor çok güzel değil. Monika, Monika kendin ulduzu. Yaratmaz panika kendin ulduzu. Monika, Monika kendin hekimi. Her derdin dermanı sevgilin kimi. Ay Ülfət. Bu ziyafət nə vaxt gələcək? Nə bilim, hələ ki oradadır. Toya görə narahatsızsa, dərd eləmini toya babam da gələcək, qohum əqraba da hamı. Nə toy? Qardaşımla olan toy deyirəm də. Siz ziyafəti yəqin ona görə soruşursunuz. Yox, mən nə vaxt razılıq verdim ki? Dünən qardaşım Mətişlə mənə dedi ki, bu dəfə mənim fikrim ciddidir, evlənirəm vəssalam. Sən o Əmraha oxşadan özünü qardaşın var ha. O deyəsən kinolarda yaşayır. Mən ona hələ hə deməmişəm. Ay Monika xanım, siz bu məsələni dəqiqləşdirin də. Mən paltar seçməliyəm axı. Fikir verəm. Paltar dəyişəcəksən deyin, mən ancaq onunla yaşamalıyam. Yaxşı, mən sənin dəvətnaməyə adını tək yazım, yoxsa cüt yazım. Sənə bir qaynatanla da məsələni araşdırmamsan axı, həll eləməmsən. Fərqi nədir? Nətər yazırsınız, mən onsuz da gələcəm. Mən fərqi yoxdur. Qardaşımın toyudur da, mənsiz toy olar. Sabahınız xeyir. Nə oldu Naimət? Necəsən? Yaxşı. Sən doğrudan bugün git həkimə, yaxşı? Gedəcəm. Rəngin heç xoşuma gəlmir sənin. Gedəcəm. Monika xanım, olar siz məntəqəyə gedəsiz? Mən əynimi dəyişim gəlim. Nəsə, narahatam bu paltarla. Sən bu paltarından öldürdün bizi. Sən get dəyiş, mən heç olmasa gedim tez açım məntəqə. Həm də bir nəfər gəlməlidir. Tamam. Yaxşı, belə çandır burada. Səhər 5-dən 3-dən halını götürək qazana da. Bir dənə o alən dolansın dən mən fikirləşirəm. Heç kim fikirləşmir. Heç kimin bilgisi. Arzu bacı. Ay Arzu bacı. Hə, Salam aleyküm, nətərsiz? salam, yaxşı olur Uzu. Allah bol eləsin. Sağ ol. Ay, Arzu bacı, bir də o lapatkan verə bilərsən mənə zəhmət olmasa. Lapatkanı Bu neyinirsən? ağaçların dibini belləyəcəm də, kimi eləyib, mən eləyəm də həmişə. Yaxşı, Uzu. Hər dəfə mən görürəm də, ziyafət özü belləyir ağacların dibini. Ay Arzu bacı, mən bu evə gələndən ziyafəti həm paltar yumağı öyrətdim.
paltar tüləmə öyrətdim, yer belləmə öyrətdim. Nə danışırsan, neysə, mən ziyafətdə həm ana olmuşam, həm də həyat yoldaşı. Buyur. Bəli, nəysə, nə o lapatkan verə bilərsin, yoxsa bir dənə qısayı qısa. Ha, sən də. Hə, zəhmət olmaz, Ha, sən. zəhmət olmaz. Hə. Zəhmət olmaz, zəhmət. Hə, çox sağ ol. Sağ ol. Çox, birazdan qaytaracağım. Ha, qaytar ha. Ay, narahat olma, Hə. heç problem yoxdur. Cip. Ağzına bax, çıxacaq, evdə. Siz. Axır ki, gəlib çıxa bildin. Salam. Necəsən, nə var? Yaxşı, sən necəsən? Çoxdan gəlmisən? Hə, təsəvvür elə, çoxdan gəlmişəm, gecdir. Belə olmaz, Monika işləyir bura. Elə danışırsan ki, elə bil mənim müdürümsən. Bilsən, sən qınamıram, buradasan belə eləyirsən, Azər həkim yanında eləyənməzsin. Gəl aşkım. Sən Allah bəs Azər həkimin adını çəkmə. Elə onun üzündən çıxdım, gəldim də bura. Sabı söz deyim, heç bir həkimə işi yox idi, sən qaralamışdın. Mənə elə gəlir, səndən xoşu gəlir. Nəysə, bu söhbəti bağlayaq. Sən mənə de görüm, Ülfət dediyi qız necə, xoşuna gəldimi, necə oldu? Ülfət qızı elə təriflədi ki, az qala mama yığam deyəm ki, gəl gedə elçiliyə. Amma mən göz həkimiyəm, onu gözümlə görməliyəm, bu belə şey olur. Get gör də. Amma Ülfət dedi ki, sabahları gəl, dünən mənə dedi ki, sabahları gedək görək də, mən yazıq neyniyim, Ülfət gəlsin hanı? Hə, Ülfət bizim baş həkimdir də, o gəlsin, gedərsiz onda. Baş həkimdir Ülfət. Neçə ildir mənlə işləyirsən, yenə də mənə yaxşı tanımamısan. Sən Allah bəyəxtən günün altında gözləyirəm, gəl keçək. Keçək o qızı mənə alın, tutarım, çıxaq gedək də. Arzu. Hə? Ruzu beşar gəzməkdənsə, varı bitsə yaxşıdır. Sabahın xeyir. Sabahın xeyir olsun, ay Arzu. Necəsən? Sağ ol, sən nə tərsən? Yaxşı. Deyirəm ki, Arzum, indi kəbimiz alınmadı, eybi yox. Kəstirərik də. İnanırsan, toyumuza elə hazırlaşmışam. Bütün cehizlərimin hamısını hazırlamışam, hə. Bir dənə qalıb gəlinlik. Onu da gedərəm. Toya bir gün qalmış mağazadan götürərəm. Vəssalam. Açıq Arzu, mən sənin yerivə sevindim. Səni təbrik edirəm. Amma bizim toyumuz olmayacaq. Yo, mən demirəm ki, toy indi olsun. Əvvəl-axır olacaq da. Yəni, deyirəm, indi bu məsələləri həll eləyək. Hələ dəvətnamə işimiz qalıb, hələ onlar yazılmalıdır. Gör, nə qədər iş var. Hə, bildim. İş, düz deyirsən, iş çoxdur. Deyəsən, siqnal sənə çatmadı səni. Deyirəm, ümumiyyətlə biz evlənməyəcəyik. Necə yəni evlənməyəcəyik? Arzu, sən nə danışırsan? Bəs mənim duyğularım, ümidlərim, hə Arzu? Onları əl dəyməyəcəm, özümlə aparmayacam. Onları səndə saxlayacam. Tez qayıdasan? Abola, Moskvaya getmirəm, mən. Mal satmağa getmirəm. Ümumiyyətlə həyatından çıxacam. Arzu, Hə? Arzu, sən nə danışırsan? Amma mən sənə deyirəm ki, sən peşman olacaqsan. Baxarsan. Peşman olmaram, narahat olma. Arxamdan sürünəcəksən Arzu, baxarsan. Sürünmərəm də, narahat olma Arzu. Hə? Mən gedib ziyafətə deyəcəm. Desən o. Mama canım. Kimə istəyirsən getdin? Bax, ziyafətə deyir, qorxdum ha. Arzu. Nəsə, sağ ol. Arzu. Ay Monika. Bir şey var. Nə bir şey? Qızı deyirəm də, tapdın, araşdırdın. Deyən da, tələsiyə düşmüsən. Bir imkan ver də, axtarıb tapıb deyəcəm. Vaxt azdır. Sənə nə vaxta lazımdır? Mamam dedi ki, uzağa bir həftəyə. Uzağa bir həftəyə? Yox, çatdırmarıq. Heç bir həftəyə xarici pasportu vermirlər. İmkan ver, rahat fikirləşim mən. Al, deyən görüm bir də.
Ha, deyim, mamam zəng eləyir də. Sən can mən bir dənə mamamla danışana kimi bir dənə araşdır, bir şey tap da. Hə, mama. Narahat olma, kətdə. Hərə gəlir öz dərdini danışır, gedir. Elə bil mən burada psixoloq işləyirəm. Mən bilsəydim psixologiyanı oxuyardım. Ay, hava zad yaxşıdır, əynimi də geyinmişəm. Aslan həkim nətərsə? Salam, qadın. Hə, narahat olma. Hadi gəlmişəm də, qoy görək. Qız tapa bilirəm. Aslan nə yaxşı gəlir? Elə buna görə gəlmisən? Ölüşüm hanı? İynə vurmağa gedib. Harda, kimə? Xəstə var da. Hə. İynə kimə vurur? Allah şəfa versin. Aslan nə gəlib? Nə olub ki? Nə məsələdir? Evlənməyə gəlib. Kimdən evlənəcək? Elə biz də onu axtarırıq. Nətər qız axtarırsınız? Xalis kənd qızı. Monika ki, belə çıxmasın. Bu Elşənin bayısı var ha. Bu boşdaddan ha. Gəlin bunu düzək, qoşaq bundan evləndirək geçsin də. Arzu. Bəli. Arzudan olmaz. Arzu ilə alınmaz. Alınmır? Yox. Monika, kendin ulduzu. Monika, Arzu'nun ulduzu. Arzu! Ha? Qayın! Sən belə də, amma bir 50 manat ver də. Sroşun təcili. Niyə? Həkimə getməliyəm də, mən gedim baxım, yaman qaşınıram, üstünə canına sağlıq belə. Elə bir dəhşət bir dərd tutub məni. Çox pis qaşım, kim görüm həkim nə deyir. Bir də qətmək bağlayıb bədənimə, əməlli başdır. Bədənin qətmək bağlayıb? Hə. Sir sifətində kəpəkdir. Hə. Sən həkimə getmə. Ha. Sən get çim. Çim düzələcəksən. Çim elə deysən ki, mən az qala su quşu olam, mən 10 gündən bir çimirəm, mən. Yadında da axın zəfə çimməyin. Nə vaxt çimmirsən? Biz elə nəslin nümayəndəsiyik ki, biz 5 il təmizkar olmuşuq. Bir dənə xudu daimi idi, o da professor deyə çimmirdi. İnan ki, onu dəfn eləyəndə də elə iş çimizdirmədik, dəfn elədi. Dedi, indi bu nəsə bilir də, yəni professor adamdır, qoy fikrinə hörmətlə yanaşaq, adı ilə çimizdirmədi. Mən mütləq ki, mən çimməliyəm, yəni həkimə getmir, 50 manatı verirəm, mən yekə oğlansın. Ay, sən elə danışırsan ki, birincisi mənim sənə borcum yoxdur. Səndə də o sifət yoxdur ki, adam sənə borc verə. Başa düşdün? Yoxdur bu sifətdə 50 manat. Yox, qəti yoxdur. Başqa? Və bunda? Ona biraz rəhəmli olmaq olar. Hələ. Hələ qoydum. Hələ. Oldu, sağ ol. Amma qaytar. Ha, bana qayıdır evci. Qayıdacaq axı. Ziyaf. Qardaşın atdı məni. Dedi, ümumiyyətlə səndən evlənməyəcəm Ziyafət. Hə. Yox, yox. Gör sən onunla danışsan nə olacaq? Dedi ki, heç mən ziyafətdən də qorxmuram. Kimlə istəyirsən danış. Hə. Necə? Nə deyim? Ziyafət, sən burada olsaydın nə yaxşı olardı. Qardaşım belə eləməzdi. Yaxşı, yaxşı. Bir təhər özümü hələ alacam. Yaxşı, hələlik. Sən də özündən müğayyət ol. Yaxşı, yaxşı. Sağ ol, sağ ol. Bacı, ne olub, sən niyə ağlıyorsun? Heç nə, heç tad olmayıb. Sən zaten yenə də o Türk seriallarına baxıb ağlayırsan. Sənə nə var, nəyə baxıb ağlamışam? Sənə qalmayıb. Nəyə gəlmisən ki? Ay, narahat olmaya qalmağa gəlməmişəm. Bazı gəlmişəm, o ayaqqabımı götürüm, çıxım gedim. Güya ki, mən sənə demişəm ki, gəlmə, hə? Mən sənə dedim ki, tək gəlmə də, cüt gəl. Mətişinə vur qoltuğuma gətir. Bu vaxta qədər sən də öldün, deyirdin ki, iti görüm, qurdu görüm, mətişi görmüyüm. Mən demişəm. Qaqa, mən demişəm, hə? Hə, sən mənim adıma niyə söz çıxardırsan? O qıraqdan baxan nə deyər? Deyər ki, Arzu pis baldızdır. Hə, yaxşı indi, yaxşı, baxaram indi, deyərəm də görüm nə deyəcək. Daha indi mən söz vermirəm bu barədə. Çox üstümə gəlmə. Deyirəm, qaqa, sən belə elə də Mətişi Uziyə apar, sonra götür gəl. Hadi dedim də, deyərəm də, indi görüm elə gələcək, yoxsa gəlməyəcək. O məsələ var. Elşən, Mətişin qardaşını görməmsən?
Metin qardaş. Arzun deyirsən. Bu adını niyə çəkmirsən ki? Nəyimə lazımdır? Oradaydı, orada deyil. Ədi yox, görməmişəm. Gözlə mənim ayaqqabım hardadır. Ayaqqabımı götürüm gedirəm mən. Kimin nəyinə lazımdır ki, mən nələr çəkirəm? Deyir bu da qaqa. Arzu niyə belə elədin? Arzu mənim ümidlərim, mənim xəyallarım. Arzu. Həkim bana baxır, belə bir çıbası bu Arzu başı təmizkardır, səlqəlidir, yemək bişirə bilir, evi təmizləyir, banka bağlayır, belə banka vurur, bankada mürəbbə bişirir, bankada kompot eləyir, bankada sənin üçün ilıq su eləyir, bankada soyuq su qoyur. Çox olmadı. Hə? Yəni bir sözlə doşa balasından bal çıxacaq da, məsləhətdir. Özdə necə bal, necə bal. Sənə bir söz deyim. Surxay nə deyir, düz deyir. Onun bu kənddə tayı bərabərə ümumiyyətlə yoxdur. Bir şey soruşum. Kartof qızarda bilir? Vay, vay, vay. Bir dənə kartof qızartmağa görə evlənirsən sən. Çox qəribə adamsan, Surxay qızı nə vaxt görə bilərəm? Elə də deyirsən qızı nə vaxt görə bilərəm. Elə bil ki, qızı tutublar, görüşə buraxmırlar. Evdədir də nə vaxt sən get gör də. Utanma, bura çağırma olar. Xahiş edirəm, çox xahiş edirəm. Onu bura çağırmayaq, o bura gəlməsin. Yaxşı? Monik. Bu burada nə inir? Evlənməyə gəlir. Kimlə nə Monik oynar? Danışırdılar öz aralarında sonra. Arzu. Arzu bacı! Ay Arzu bacı! Hə. Gəldim, soruşmuram, olar yoxsa yox. Ay gəlmisən də. Arzu bacı, bayaq səhər keyfin yaxşıdır, nə olub indi? Ruzu. Arzu məndən evlənmək istəmir. Ha, evlənmək istəmir. Ha, mən də lapatkanı gətirməyəm, heç nə, evlənmək istəmir. Buyur, bu da qoydum bura lapatkanı, yaxşı? Sağ ol da sənin. Mən deyirəm Arzu məndən evlənmək istəmir. Sən deyirsən mən lapatkanı gətirmişəm. Ay Arzu bacı, mən indi onun işinə qarışa bilmərəm, amma mən istəyərdim, nə sənə kömək edeyim. Amma düz deyil, mən o evin ağsaqqalıyam, bir böyüyəm, orada bir hörmət edirlər. Ya, bütün kənd mənə hörmət edirəm, o demək deyil ki, mən onun işinə qarışım. Mən lişin söz eşitmək istəmirəm, axı, ay Arzu bacı, qadamam səni. Şöyle nə deyirəm, sizdə qum arabası var. Görmüşdüm, var orada damda, düz samavarın yanında, odunların yanında, düz. Sağdan bir addım o tərəfdə var. Gedim götürüm, icazə versən. Götür. Hə, çox sağ ol. Gətirib qaytaracağım, ha, bu lapatkanı nətər qaytardım, elə. Mən əmanədə o qədər sadiqəm ki. Narahat, əsas lapatkadır, arzumaz boş şeydir. Get götür. Nətər də yerini məndən yaxşı bilirik. Arzu niyə belə elədin Arzu? Ay Elşən, nə olub? Heç daimət istəyirəm ki, sumkamzadımı da götür gedək həkimə bir də yoxlatıraq görək. Uşaq oğlandı yoxsa qızdı. Ay, hələ cinsiyyətin öyrənilməsi tezdir. Mən də həvəsdən gəlmişəm ki, gedirik həkimə, uşaqlı yoxlatıraq. Ay Elşən, işim gücüm var məktəbdə. Nə olub bu? Elə asan şey deyil, gərək öncədən bir yazılasan, sonra gedəsən. Mənim haram sağlayanda mən heç yazdırı verəmirəm, axı referma gedirəm həkimin yanına. Ay, baytara boğazlıqdan aparmırsan, Bu doğum işidir, hamiləlikdir, doğum həkimidir. Bu həkimin də işi gücü var. 2 dəqiqədən bir zəng eləyib narahat eləmək olmur. Gərək mən bir növbə götürəm, növbəyə duram, sonra gedək. Get işin gücünün dalınca. Növbə götürəsə? Hadi heç də onda sən zəng elə, növbə götür, deyən ki, yarım saata gəlirik. Elə bil ki, hamilə mən deyiləm, ha, sənsən. Ay, ürəyim partlayır, Dayməç. Yoxdur, nə olar, gedək Dayməç, indi gedək də. Əlin aşağı sal deyirəm. Əlin aşağı sal. Aşağı düşə. Əlin aşağı sal. Ay Arzu, bildin bilmədin cəmaatın yaxasından yapışma. Bir dəqiqə, kənd sənin adınadır. Ay Arzu. Gərək mənim adım ola. Buranı mənim babam budur. Gözüm aydın. Gözüm aydın. Arzu, Aslan bura gəlib kənd qız axtarır evlənməyə. Əlin aşağı, bırax bu kənd qızı. Kənd qızı. Kənd qızı bizdə. Kim var ha kənd qızı? Nə oldu, bir yaxdan döyürdün?
İndi qız axtarırsan? Demədin kənd qızı. Can da istəyirəm xoşbəxt olsun da o da. Kənd qızı. Bizdə yuxarı şəhətdə var biri. Şəhərdə oxuyub. Amma baxı, Ha. nə ola tulmayı? Belə pis olmasın, mən ona qız tapmışam. Kimdir ki? Mən yəngə lazımdır ki. Arzu, deyəm buraya gəl. Hara? Sən getmə gəlirəm, gözlə. Sən mən qız tapacam, gözlə. Hadi qoy bana. Dedim getməyəsən, vəssalam. Şu tamam, vəssalam. Eşin el olacaqdan cəmaət görür bura məktəbdir. Hadi görsünlər də arvadım döysən. Ürəyim istər qolundan tutaram, ürəyim istər qucaqlayaram, ürəyim istər öpərəm, nə ürəyim istər eləyərəm. Ata bir dəfə öpdüm bəs da. Yer gedişimi, gücümü görüm. Bax, mən sənə deyirəm ki, gedək həkimə, uşağı görək. Vəssalam, şuna bilim də bu oğlan yoxsa qızdır. Ay elə uşaq deyirsən ki, o bu dəqiqə noxud boyda deyib balaca bir Hadi şey. olsun, mən noxudumu görmək istəyirəm. Vəssalam, getmirəm. Eşən. Baş beynimi aparırsan ha. Yer gediş ve gücümü görmən də işimin dalınca gedim. Hadi sən işin işte, mənim işim işte. Ölmədim qoydu, işimi gücümü atıb gəlmişəm də burada. Elə eləmə ki, sən xəstəxanaya gedənə qədər mən burada bir dənə çadır qurum, burada da yatım. Vəssalam, mən uşağımı görmək istəyirəm. Bir məşrəbə oğladı yoxsa qızdır. Birincisi sənin işin qoyunlarlandır, mənim işim uşaqlarlandır. Uşaqla qoyun bəyim birdir, çadır quracaqmış. De, yaxşı, çəkil gedim işləri tapşırım Yaqut müəlliməyə, sonra gəlim saxaya. Sağ, biraz tez elə başıma dönərəm səni. Biraz tez ol, biraz tez ol. Ürəyim partladı. Arzu bacı. Ay Arzu bacı. Hə. Rozu, Ay can. niyə imkan vermirsən ki, dərdimizi çəkək? Ay Arzu bacı ne olubdu? Ne lazımdı denen həlləli Qardaşın ölümü vermir. Barı qonşusuq, biz gör qonşusuq, qapı qonşusu, şkaf çəkmək, lapatkana aparmaq, belləmək, nə deyirsə rüzamsın eləsin. Bayaq gördüm. Ha, Bayaq gördüm necə dedin, məsələyə həll eləyərəm, həll elədin. Hansı məsələni? Ne olmuş ki be? Rozu, Ha. sən bilirsən ki, mənim problemim ancaq arzu ilandı da. Hə. Mən bayaq dərdimi sənə danışanda sən nə dedin mənə? Nə dedin? Ayan dedim, hə. Ha, dedin də. Dedin ki, mən qaynımla sənin araba girə bilmərəm. Hə. Vəssalam da. Ha, yo, indi o məsələ mən hələyə bilmərəm. Çünki sizin öz işiniz var, özünüzün öz həyatınız var. Hər keşlərin öz həyatı var. Mən girə bilmərəm. Amma başqa nə problem var? Yəni, stolun ayağı oynayırsa altına bir şey qoyum. Ruzu, Ha. sən mənim canım. Ha. Çıx get də o arabanı Ha. götür apar, hardan götürmüsən orada qoy. Çox, arabaya görə çox zor. Ay Arzu bacı, nə deyirəm. Bu gördüm mən lapatkanı bayaq götürdüm, qaytardım. Görürsüz. İndi bu şeydə bu arabanı da istədim qaytarım. Görürsün mən nətər etibarım. Ma hər an etibar eləmə. Bəlkə üstündə 50 manat alım, bir 50'lik ver. Axşama qaytarım, ona rahat olma. Başa düşmədimi? Axşama qaytarsan, bu 50 manatı niyə inirsən axşama kimi? Şəkil çəkdirəsən. Mənim işim özü elədir. Bax elə bir ki 5 alıram ora, 10 verirəm buradan. 5'i oradan götürürəm, 10 alıram. Verdim ora 50'ni. Belə tak çaqqıltı ilə ruz işləyir hə. 50'ni verəcək, naxad 50 qayıdacaq axşam. Bunlar nətər qaytardım? Sən mənim işimi həll eləmədin. Hə. Amma mən gedib bu 50'liyi gətirməyəm. Ha, nə olar sənə. elə də xahiş edirəm də zəhmət. Mənim ürəyim. Ha, get, buyur. Mənim ürəyim. Get. Mənim 50 bundan aldım. 50 Arzudan. 100 var, axşama 200 atsaydım sənə yaman yaxşı olardı. Arzu bacı, arabanın yerinə qoyuram. Aparım qoyum mu? Əşi qoy da, Ruzu qoy. Doktor ala. Sağ ol, çox sağ ol. Ay Surxay. Ha. Yaxşı bir şey yavaş ol. Bir şey soruşum. Ha. O qızı nətər görə bilərik? Doktor, sən narahat olmayın. Surxay bu məsələni həll eləyəcək. Mən sizi baş göz eləyəcəm. İstəyən özüm elçi gedim, belə pis çıxmasın. Ay yox, bu qızın qardaşı var, əmisi var, qohum əqrəbəsi var. Bu problem çıxar sonra. Həkim, bu qızın bir ədəd qardaşı var, onun da ürəyindəndir ki, bunu ərə versin. Niyə ki, alan yoxdur? Doktor, ayıb olsun. Heç gözləməzmisiniz də. Alan yoxdur nədir? Elçilər düzülüb qapılarına. Sadəcə olaraq qız heç kim bəyənmir. Həriyə bir dənə mız qoyur. Yəni, bir də mən də bəyənmədi, aha. Sən də bəyənməsə, onda heç saat, belə eləyək də. Minəsən avtobusa, oturarsan, gedəsən Bakıya da. Yox, belədir ki, niyə bəyənməsin, düzdür? Hə da. Evim var, maşınım var, Yaxşı. pulum var, Nə gözəl. həkim adamam, düzdür? Başa bir balaca şuluğa. Ay, evləndən sonra yığışdıracağam onu. Hə, lap yaxşı. Neçə yaş var qızın? Yaşı nə edirsən? Belə bir çıxmasın, əsas ki, xasiyyətiniz uyğun gəlsin də, nə? Ay, yaxşı xasiyyəti nədir qızın? Hə, doktor, olmadı da, doktor da, olmadı da. Uzadırsan, evlənəndən sonra onsuz da bir-birinizin xasiyyətinə bələd olarsınız da.
Ənəm Surxay, sən cavabların belə məni qane eləmədi. Gedək qıza baxaq. Mən hinduş qalmıram, mən qız alıram, Surxay. Doktor, mənə bax. Doktor, diqqətlə mənə bax. Mən kiməm? Hadi yaxşıdır. Kiməm mən, doktor? Surxaysan da Ay, sözünü. Surxay. Narahat olma da, nə belə bir çıxmasın. Mən düzüb qoşacağam. Surxay artıq iş başında deyil. Nə alaq? Gedək də, gedək. Ha, gedək. Gedək. Buyur, doktor. Bir şey də soruşum. Ha. Prosta nə bilim, orada fikirləşirəm əslində. Kendimizin Monikası serialı reklamlardan sonra devam edecek. Kendimizin Monikası serialı reklamlardan sonra devam edir. Ay, yox, mən başa düşmürəm. Mən başa sal görüm hələ sən. Deyirəm ki, gəlmişdi burada özünə qız axtarmağa. Evlənmək istəyirdi də. Mən neyniyim buna? Yox, düzgün izah eləmirsən axı. Onun burada nə iş var, onu mənə izah elə. Ay balam, bir sözü adama neçə dəfə deyərlər. Deyirəm ki, adam evlənmək istəyir. Gəlmişdi özünə qız seçməyə. Başa düşdün? Abi izdimi? İndi başa düşdüm bax Monika. Bura bax Monika, sən mənə qınamayı. Neyniyim, özümdən asılı deyil. Sən bilirsən ki, mən bir parça dəliyəm də, dəli kimi qısqanıram səni. Sənin üstüne erkək milçək qonanda havalanıram, mən. İstəyirəm vurum, öldürüm onu. Yaxşı fikirdir. Onda belə eləyək. Gedirsən, bir dənə milçək öldürəni götürüb gəlirsən tibb məntəqəsinə. Oturursan yanında. Elə ki, gördün üstümə milçək qonur, tez tıp, başından vurursan ölür. Sən zarafat edirsən məndən. Məcazi mənada dedim, mən onu. Mən milçək öldürənəm, Monika. Bizə nə var? Ümumiyyətlə, bu söhbətləri get arzu ilə elə. Mənlə belə söhbətlər eləmə. Monika, danışdıq da, bəs də sanşıdın da məni. Bəs dinələdin də. Bura bax, bacımla danışmışam. Hamısı da bilir, hamısı da razıdır. Bir dənə qalıb ağsaqqala zəng eləmək, Camal kişiyə. Yığ da danışım onu. Nə gözəl. Gözəl günün olsun, Mən niyə atama zəng eləyim ki, hə? Mən atama zəng zad eləyəsi deyiləm. Bildiyin, məni bu məsələlərə qarışdırma. Yaxşı da, mən yığa bilmirəm də, mənim kontrolum yoxdur da. Gələk mən onu vızv atım. Ha, təpi ata bilirsən, vızv atanmırsan. Monika, bəsdir da. Köhnə söhbətləri danışdıq, həll elədik. Niyə uzadırsan bu məsələndə sən? Bilsən nə var? Nə var? Mənə ümumiyyətlə maraqlı deyil. O sənin söhbətlərin, işim gücüm tökülüb qalıb tibb məntəqəsində. Mən getdim. Ay Monika, Monika söz. Mən də gedim özümə kontrol. Ağsaqqalla danışım. Nə işə düşmüşük bizi, belə şey olar. Əslində sağ ol, Surxay, mənə kömək eləyirsən. Borcumuz deyil. Mənim özümə də belə yəni xoşdur bu. Amma bir şey soruşum. Tutaq ki, mən bunu bəyəndim, bu mən bəyəndi. Tutaq ki, hər şey yaxşı alındı. Mən bunu götürüb apara bilərəm. Doktor, istəyirsən onu sana hədiyyə paket elətdireyim. Ay yox, bu pizza zad deyil ki, deyirəm yəni ki, olar elə bəyənən kimi bir dənə yolüstü şəhərə gedən bir maşına oturub bir yerdə gedək. Belə şey olur həkim. Nədir? Belə bir çıxmasın, bunun elçiliyi var. Bunun hərisi var, bunun nişanı var, bunun xınayaqçısı var, bunun toyu var, paltarı var, o var, bu var. Mən, doktor, ülüşüm var ha. Ülüşümün dalınca, nəsə illərlə düşmüşəm, sürünmüşəm onun dalınca. Yox, bildim. Nə bilim, nətər eləyək bunu, yaxşı. Orada olun gələcəm. Bura bax, uzağı bir həftəyə həll eləmək olar mı məsələn? Ay doktor, səninki olmadı, başa dönüm. Oxumaqdan deyəsən sənin beynin yanı verir. Yaxşı, onda işinə qoy, mamamla danışım. Əgər onun orada şəhərdə bir həftəyə adam tapmasalar, mən oturma gözləyim də. Doktor, sana nə oldu belə? Heç nə daha, dedi göndər ver evlənməyə da, evlənməliyəm da deyirlər. Verən söndənə nə olub? Bir həftəyə adam evlənir. Bala, neyinisən? Heç şokala deyirəm. Oradan aldın? Mağazindən götürdüm. Oğul, daha sən bura qoy ki, sən mağazinə baxasan, yoxsa mağazinə iş daşı eləyəsən, axırına çıxasan? Dayı dedi ki, nə ürəyin istəyirsə götür ye. Onda bala get, ataya da nəsə tikətdir şokoladı. Yox, dedik ki, özün ye, amma atama vermə. Deməli dayı ilə birləşirsiniz, ha? Sən az ye, onun dişin canın xarab olar, deyən görə.
ver, mənim ıskaladımdır. Hanım, yapmam. Mən yiyeyim də. Ha, Özlem. Belə dur görək tanı sən. Nazar zəngəlsən. Sağ ol, yaxşıyam. Yaxşı, sən zara, yaxşı, Ruzi, yaxşı. Taşım şu. Bir də səndən xahiş edirəm. Bu gün mənə dəymə. Ad günündür. Təbriklər. Happy birthday. Yox, ad günümdə. Bir dəqiqə qulaq as. Bilirəm onsuz pul istəyəsən axırda. Amma sənə bir 20 manat verim. Amma sən zanı, bax deyirəm sən Ruzi, mənə dəymə Ruzi. 20 manat az deyil, sən bunun üstünə də 30 qoydun ha. 20 manat nə ki, mənim şəxsiyyətimizi aşağı salırsan. 20 manatlıq ha mən. Bir dəqiqə qulaq as, bir dəqiqə. Bax, bayaqda bacımdan 50 almısan da, düzdür. Aysa, mənə dəymə, başıma dönüm sən. Bacımdan aldığım 50-ni qaytarıram da, bu hədiyyəsi normal pul ver. Bu nə deyər Ruziyə deyirsən? Bir dəqiqə qulaq as, Ruzi. 50-ni qaytararsan, düzdür? Qaytarma. Sən əvəzlə mən qaytararam. O da sənin olsun, bu 20 də sənin olsun. Sən canı mənə dəymə, Ruzi, bu gün. Onda bir yarım kilo ət ver. Ruzi, sən can dedim dəymə də mənə də. Görsə bax, nə tə sevincliyəm, dəymə də mənə bu gün. Ya görüm, ayaq ol. Nəfsə oldu bu gün. Bir manatda pul qazana bilmədik ya, belə şey olar ya. Hər şeyə əl atdıq ya. Amma qazananmadıq. Aha, Surxay gəlir. İnkasator maşını gəlir. Oy ayağım. Ha zəncələ. Oy ayağım. Şikəst elədim mən. Mən şikəst elədim. Ağır özü. Uşaqlarım qaldı yetim. Öldüm mən. Mən sana dəymədim. Sən niyə ölürsən? Niyə yetimlər uşaqları? Nətər dəymədin ha bu? Ayağı öz-özünə qırıldı. Ay duramıram ayaq üstə. Duramıram. Apar mən xəstəxanaya. Ağır özü. Belə tutmasın. Mən heç sana toxunmadım. Heç sürtünmədim də. Xəstəxanaya mən səni yaparım ki. Apar xəstəxanaya. Var balam vardı ama. Ama o niye yetim? Oy ayağım. Xəstəxana nədə polisə? Ağır özü. Polisə süründürəcəm səni. Biz bacanaq xeyr özü. Məni polisə apar. Özü qırma maşını. Biz bacanaq qalma ayıbdır. Camaat nə deyə? Polis nədir? Bacanağa belə şeylər. Öldüm ana. Buna bak ayağımı kırdım. Ay işte de olmadı. Hiç karşısına biraz pul sırtma bir şey oldu. Ayrı Kaç bir yüzlüğü ver. Ana. Ayrı olsun. Oy. Karşısına sür. Allah Rozi. Sür böyle sür. Allah Rozi. İndi koy cibine. Hemen neyim lazım koy cibime. Allah Rozi. Apteklere kaçtı. Kaba dermana kaçtı. Bu ne zulümüydü ben? Bu ne oyun başıma? Öldüm ay. Öldüm. Şey yaxşı. Şu düzeldi. Görsen bak. Oy. Oy. Ne oldu? Bu düzeldi. Baş şükür şükür. Ay. Sen hansı tarafa gedirdin? Neymişsən ki? Soruşuram da mən. Belə gedirəm mən. Mən də apardı ev tərəfə getsən. Sən bəs xəstəxanaya getmirdin? Ha evdə 2 dənə həkim var. Nə edirəm xəstəxanaya? Pulu qaytardı onu da sorma. Gəl o ayağa idi. O ayağı sürtdüm tutar. Get Rozi, get. Öldüm ha. Apteklərə xəstə o pulu. Sağ ol. Otur. Bahəm. Otur. Mənim gülümə Yavaş xod da mən ayağım hələ yerdədir. Birdən ayağımdan götürəcəm. Otur. Bax dayanmışam aralda. Otur çıxar. Sən evə getməyin 200 manata başa gələr. Oy. Oy, başım ərimir, nətər vurdun hə mənlə? Bir əlinizlə ver, başım ərim girim, həm maşına. Ay, mən sana vardım, bu nə zulümdür mənim başımı götürür. Oy, yavaş. Oy. Qaldırır mı bundan? Qaldır. Ana. O tərəf elə ayağını. Elədim. Yavaş çırp, hə? Belə pis çıxmasın. Bu Rozi məni bura yığır. Mən bundan deyə bacanağı oldum, mənim günümə güzel. Maksimumda yaxşı mahnı var. Sən fikirli deyilsən, ağrımırsan. Sıralı Məmmədovdan bir şey qoy qulaq. Ağladım o ki var, yandım, alışdım Rozi. Oy. Hə. Az yox, mən ora qayıtmaq istəmirəm dana. Bu adam elə hər dəfə bir dənə problem tapır mənlə sporlaşır. Nə bilim, Elşən də deyir ki, bacım deyir, qayıtsın, gəlsin. Nə bilim, yaxşı. Deyirəm, yəqin indi bu şad xəbəri eşidər. Bəlkə indi biraz mənlə yollaşar dana. Kimdən danışsan bacı? Ziyafətlə. Ha, baba nətərdir, soruşur. Babam vəziyyət nətərdir? Deyir, yaxşıdır. Yaxşı. Deyir, yaxşıdır, normallaşır. Bir dənə çay sözüm özüm istəyirsən, sənə də gətir. Getmə, mənə bax. Hə? Getməyə hələ. Sahib deyən şad xəbərim var. Nə şad xəbəri bacı? Biz Elşənlə getdik axı həkimə. Hə, nə dedi həkim? Dedi ki, dördəm olacaq. Aslan, heç olmasa qalmağa yerin var? Narahat olma, dostum gildəyəm. Mən keçən səfər gələndə demişdim axı, dostum var burada qal. Yadına düşdü? Yəni oradayam. Amma sabah gələcəm ha.
Hə, mütləq gəl, bax, eşidirsən, gözləyəcəm. Yaxşı? Yaxşı, oldu, sağ ol. Hə, ata, nə olub, salamatçılıqdır? Qızım, sən bizdən xəbərsiz ərə gedirsən? Monika geldi kendi çanta dolu dermanla. Kent camaat